kafatan linnas. Ya Resulallah, sən kimsən? Səni əgər biz istəyək, tərif eləyək. Sən o kəssən ki, əgər olmayıdı sənin vücudun, Allah bizləri yaratmazdı. Amma ya Resulallah, sən gəlibsən, nədən ötürü gəlibsən? Gəlibsən bizləri ucaldasan. İnnəma bu'istu li'utammima makarimal əxlaq. Ya Resulallah, sən gəlməyibsən bizim şikilimizi əvəz eləyəsən. Gəlməyibsən mənə buyurasan şikilin nəcür olsun. Gəlməyibsən mənə buyurasan qiyafın nəcür olsun. Gəlibsən mənim içərimi əvəz eləyəsən. Və mən içərimi əvəz eləmək ya Resulallah. Sənin sözünə baxmayla öz əlimdədir. Çün insan muxtardır. İnna hədeynahu səbil. إما شاكرا وإما كفورا يا رسول الله 124 من پیغمبرين içinde sen o peygambersen ki her peygamber seni görmeye fəxr eləyib və sənin vücudu və mübahat eləyib və sən gəlibsən bizə yol göstərəsən və sən gəlibsən bizim əlimizdən yapışasan يا رسول الله sən istəyəsən bizi ucaldasan özün buyurursan ki ölüm vardı mən gedəcəyəm Və hamılar getməlidir. Quran da vurur kullu nəfsin, zaiqətul mod. Ya Quran, sənin o hürmətli vücuduva vurur, innəkə məyyətun və innəhum məyyətun. Ya Resulallah, indi ki sən bizim içimizdən gedisən, biz nə inəməliyik, ya Resulallah? Bizim vəzifəmiz nədir, ya Resulallah? Peyğəmbər ömrünün axır günləridir. O ürəyinin axır sözün ümmətinə bəyan elədi. Peyğəmbər sənin axır sözün nədir? İnni tarikun fikumus siqləyin. Kitaballah və itrəti. Ma in təməssəktum behima lən təzillu əbədə. Quran və mənim əhli beytim. Əgər onların sorağına gitsin, heç vəxt bəşər özünü itirməzsən. Yəni, əgər onlar deyənə baxsın, insanlar bir-birinə nənə bağlıya mehriban olan kimin ürək yandırıb və səfalı bir camiələr olar. Ya Resulallah. Amma səndən sonra dünya qaranlıq oldu. Sən gedibsən, hamılar ağlar qalıb, ya Mustafa. Sinədə çoxlu deyil, dağlar qalıb, ya Mustafa. Ufəvvəcə əmri ilə Allah və innəlləhə bəsirun bilibad Fatimə üç yerdə qurmuş bu gecəm bəzmi əzam Həm bəqin yutusidə həm Həm də bedəşdin kərbəla ایام ایام سوگواری پیامبر رحمت للعالمین سبت اکبر امام حسن مجتبی سامن الحجت آقا امام رضا پیامبر رحمت للعالمین در حال احتضار Buyurdu balalarım, Həsən eynim, hamız gəlin, dövrü bərimdə əngiləşin, Əli bir tərəfdən, İmam Həsən bir tərəfdən, Zəhrədə varid oldu, ya Resulallah, icazə var, mən də gələm, buyurdu qızım, gəl cinəm, Zəhranın əlindən öpüb, sinəsindən öpüb, hamı gəldi, Cəbrəil nazil oldu, ya Resulallah, icazə var, mən də gəlim, buyurdu, sən də gəl, Vəli Hüseynə yer qalmadı, buyurdu, bala Hüseyn, sən də gəl sinəmə, Bir zamanı gördülər qapı döyündü Qızım Zəhra geç gör kimdi qapını dövən Gəldi gördü bir dənə ərəb Dedi ərəb babam mərizdi Axey qapını örtdü gəldi baba bir dənə ərəbdi qapını dövən Tabəhal bu cür ərəb görməmişəm
Ağladı buyurdu Zəhra balam, mələkəl mot idi, gəlibdi mənim canımı ala. Zəhra ücədən ağladı, ay baba, buyurdu qızım ağlama cinən, sən də tezlikdən mülhəq olasan mənə, o cür də oldu çox müsəddi olmaram. Axı, nə cür buyurmuşdu, o cür oldu. Ah, elə ki öldü Zəhra, vay qutuldu əlinin sinəsində, nay qutuldu, munadı səslədi göydən, Əli can, oxu ayət namazın, ay qutuldu, ya Zəhra. Xurşid həyat seyr elədi, batdı bəqidə, Zəhran yaralı peykərlə yatdı bəqidəm, Molla özü qusledi, özü kəfn eləyibdi, yeddi nəfər ilə gətirib dəfn eləyibdi. Etmişdi vəsiyyət qala gizlində məzarı, ta haqqı Əlidən edə bu tərz ilə yarı, geydirdi xanım saniyəm, pirahəni xarı alar bu ümmət mərhumiyə, kəşf eylədi razin, rəhbər odur ki, Fatimənin qıldı namazın. 40 qəbri qazıb mərqədi Zəhra tərəfindən, salim qala ta qovhər ismət sədəfindən. Sərgəşdi bu heyran, ola düşmən hədəfində, nisil bu dişiyələr, nə daş qoyulub qəbrinə, nə ad yazılıbdi. Qəbri xanımın sadə və sadə qazılıbdi, ay Zəhra, ya Zəhra. Axey, Zəhra bədənin qəbrə qoyan ləhzədə heydər, ağlar gördü xanım yandı o saatdə peyəmbər, ağlar gözülən ərz elədi, saqiyi kovsər, ya Rəsuləllah, dildir qızıbi, bəlkə sən ilə dərbi dil etdin, ta bağı həyada əkilən gülləri bildin, ay Zəhra. Ya Hüseyn, iki xəddinə ərzim tamam, təşriyi bətulə gələn ənsar qəyiddi, tək qaldı Əli orada biraz dərdi dil etdi, ağladı xuda hafiz edib mənzilə getdi, ağlar hər kimin aləmdə cəvanı səyali, bu söz əsər eylər ona dərk eylər hali, gəlsin evə Zəhranı gözündən ata bilmir, qəbristə qala Zeynəb atasız yata bilmir, dağ edelim olaya nəvə eylədi dağlar, məzlum ağanın halinə ağlır dər o divar, ay Zəhra, ya Hüseyn. Əlvida ey ümmətim, əlvida ey ümmətim, dünyanı tapşırdım sizə. Can sizin, can itrətim, Qur'anı tapşırdım sizə. Düzdür mən peyqəmbərəm, nazil olub Qur'an mənə. Azimi rahib bəqayəm, çün yetib fərman mənə. Müntəzirdir ədnidə
دروازبان رزوان منه. دینی تکمیل اتمیشم، ایمانی تاپشیردم سیزه. امتیمنن حکم قرآنه اطاعت استرم. اطرت و اولادما سیزدن حمایت استرم. چون امانتدیر بولار روز قیامت استرم. حرمت قرآن ایله زهرانی تاپشیردم سیزه. چون حسین ایله حسندیر جان شیرینن عزیز، حوریان حسرت چکر اولسون بو طفلان کنیز. قویماین مندن سورا دنیادا اولسون عشق ریز. هر ایکی جنت گلی ریحانی تاپشیردم سیزه. Qoymayın asavrı qəm yetsin dilini aşağıdımə. Eyləyin hürmət cihanda siz mənim evladımə. Vurmayın məndən sonra od xaniyi bərbadımə. Dudimani itrat-i tahani tapışırdım sizə. Din yolunda çox çəkib zəhmət əmim oğlu Əli. Hürməti vacibdir. Çün Allah onu etmiş veli. Məzhəri kulli əcaibdir veliyullah əli. Mən veliyullahı tək mövlani tapışırdım sizə. Resulallah, sen bize istedin ahlakı ürgedesen, istedin bizi ayındırasan, emelinle de ürgettin, ömrümün ahir günleriydi ya Resulallah. Buyurdun, yapışın benim elimle, ben aparım mescide, seni getirdiler mescide. Hamı cem olubdu mescidde, göresen peygamber ne danışacak, göresen Allah'ın rahmeti bu dünyadan gözün yumur ne diyecek. Üzüğü tuttun cemaate, ay cemaat. Hər kəsin mənim boynumda haqqı var, gəlsin, alsın. Mənim əzirlərim, Peyğəmbər istəyir bizə ürgədə, insan sənin yerin budur, sən gərək bura çatasan. Biləsən özgənin haqqının hürməti var, biləsən cəmaatin haqqının hürməti var. Məni sizin Peyğəmbəriz dünyadan gedəndə, istəyirəm bu mərdüm məndən, cəmaat məndən razı ola, deyirəm kimin haqqı var, gəlsin, məndən alsın. Hamı ağlaşdı, ya Rasuləllah, sən rəhmətən lil aləminsən. Ya Resulallah, bizim ne hakkımız var senin boynunda? Bir koca kişi yerinden durup dedi ya Resulallah. Yadımdan çıkmaz, seferler 11'inde gelende. Elinde əsa vardı, değdi benim bedenime. İstirem ya Resulallah, ben de onu vuram senin bedenime. Peygamber emden vurmamıştı. Ama Peygamber istedi bize örgede. İstemirem bunların kalbi sana. Buyurdu gedin əsanı getireyim. Vəxti Səlman gəlib əsayı məmşuğu alsın, Həzrəti Zəhra ağlayıb Səlman nə xəbər var? Qəziyyəni deyəndən sonra xanım ağladı. İmam Həsən və İmam Hüseynə buyurdu bala, qaçın məscidə o kişiyə deyin ki, əgər bənad bir belə iş olsun, biz razıyıq, əmma babam Peyğəmbəri vurmayasın. İmam Həsən, İmam Hüseyn deyib, əmma bu kişi qəbul eləmədi. Peyğəmbər buzurcuvar İslam buyurdu, gəl dinən, hamı baxır, ağlayır. Hürmət Peyğəmbərə xatir bir söz deyən yoxdur. Cəmaət Peyğəmbər istəyir bizə bunu örgədə. O kişi gəldi Peyğəmbərin qulluğuna. Biraz qalıb Peyğəmbərin xidmətinə. Dayandı, ya Resulallah, o gün sənin əsan, mənim çiynimə dəyəndə, bədənimə dəyəndə. Mənim paltarım yoxudur, əmma sənin paltarın əynindədir. Peyğəmbər buyurdu mənim paltarımın. Bir azın vurun kənara və o kişi oradan vursun. Vəxti Peyğəmbərin bir zərrə paltarın vurdular kənara. Kişi əyildi, dodaqların qoydu. Peyğəmbərin bədənindən öpdü. Ya Resulallah, sınsın o əlləri ki, səni vuram. İstədim özümü sənə pənahəndə salam. Sən mənə şəfaət eləyəsən. Qiyamətin günündə yanmayam. Ey cəmaət, Peyğəmbər istəyir bizə bunu örgədə. Neçə iki ömrüz var, bilin, getməli sus. Amma cəmaət haqqı boynuzda. Olmasın, ya Resulallah. Amma sənin haqqın qədrin bilmədilər. Fatiməni sındırdılar, Əlini sındırdılar.
Həsən və Hüseyni sındırdılar və Fatimə balalarına qəmçi vurdular. Qoyub yeksər aləmi ağlar, dağ hicranın ya Rəsuləllah, fələk saldı başına qara, qəmli zəhranın ya Rəsuləllah. Siyah quş etmə bu dünyanı, qəmündə ağlatma zəhranı ya Rəsuləllah, ya Rəsuləllah. Qəmə mərcə Əhməd Mürsəl, çəşmə həvrani yeksər ağlatdı. Cəhanda hər bir müsəlmanı dağ hicrə peyğəmbər ağlatdı. Başı üstə yaru ənsari, bir gözü yaşlı dağ dər ağlatdı. Əzəldən yox divafası heç zərrə dünyanın ya Rəsuləllah. Siyah quş etmə bu dünyanın, qəmündə ağlatma zəhranı ya Rəsuləllah, ya Rəsuləllah. Sənə hər gün mərdumi nadan dam təzvirə hiləsin qurdi. Başı açıl keçdi bir iddən, bəzi amma zəxmi zəban vırdı. Taşaddı bir səng dil nəcə, kutədə baba can dişim zindi. Rıza oldu aqibət səndən, həyə sübhani ya Rəsuləllah. Siyah quş etmə bu dünyanı, qəmündə ağlatma zəhranı ya Rəsuləllah, ya Rəsuləllah. Ya Rəsuləllah, istədin bu cəmaət həqqi tanıyalar, sənin məqamı və tanıyalar və istədin bizə buyurasan, mərdim mən getməliyəm sinin çürzdan, siz də gəlməlisiniz və bu dünyaya allanmayın, görün mənim sizin dünyanızdan nəyim var və sizin dünyanızdan mən nə aparıram və siz nə aparacaqsınız. Mərdim, olmaya dünya bilözü Allada, olmaya riyasət bilözü Allada, olmaya məhəbbəti dünya bilözü Allada. Odur ki, keçən Peyğəmbərin övlərində olan xanımları Peyğəmbərlərin sözünə baxmayıb o təhli oldular. Peyğəmbərin övündə olan insanlar, bəziləri Peyğəmbəri incidib o təhli oldular. Ay cəmaət, can sizin, can Qur'an və mənim balalarımın əmanəti. Və ay cəmaət, bilin, Əli mənim canımdır. Əliyini sevənlər məni sevir və məni sevənlər Əliyini sevir. Ay cəmaət, bu Fatimə mənim ruhimdir. Can sizin, can Fatimənin. Ay cəmaət, bu Hüseyn məndəndir və mən Hüseynənəm.
Ay cəmaət, mən əhəbbə həsənən. Hər kəs bu həsəni sevsə, mən də onu sevirəm. Ay cəmaət, bu həsən məndəndir və bu həsən mənim balamdır. Ya Rasuləllah, amma səndən sonra nə edilər? Fatimiyə Zəhranı qafı ilə divar arasında qoydular. Əlinin baş yarası ilə mahasinin xəzab elədilər. Hüseynivin bədənin qumlar üstə qoydular və Həsənivin cigərin zəhrinə doğradılar. Və iş bir yerə yetişdi İmam Həsən-i Müştəba əleyhissalamin öz evində biləsinə zəhri veriblər. Və sənin sifarişləri və əcəba dünya sevənlər əməl eləmədi. İş ora yetişdi sənin Mədinonda, sənin qəbrivin kənarında. Sənin evində olan insanların bəzi sən sövən İmam Həsən-i Müştəvanın tabutunu oxladılar və tabutuna ox yaralarını vurdular. Odur ki, İmam Hüseyn əleyhissəlam əyləşdi qəbrinin kənarında. İmam Həsən-i Müştəvanın tabutundan oxları çəkdi, atdı. Ya Əba Əbdillah, hər nə dözdusta din qala, ya Rasulallah, dözdusta bəşər islah ola, ta bəşər fəsadıdan əl çəkə, ta bəşər neçə gün öz ömrünün qədrin bilə. İlahi, and verirəm səni, Peyğəmbəri rəhmətin əzəmətli gününə və balası İmam Həsən-i Müştəvanın o qüssəli qəbrinə. Tamam müminlərə, tamam insanlara tövfiq ver, islah olmayla cəmiəmizdə sülhü, səfavu, məhəbbət yaradaq. Ya Hüseyn, baxdın İmam Həsən-i Müştəvanın oxlanan tabutuna, buyurdun Zeynəbə deməyin. Amma Kərbəlada heç olmadı bir nəfər deyə qoymayın Zeynəb gələ qardaşını sağ görməyə. Cəhan ağlar bugün, ey seyyid-i aləm sən. Matəm tutublar şuur ilə, həm müctəbaya, həm sənə. Bu bivəfa ümmət sənə, etdilər ər coğru cəfa. Dözdün rəhi canalıdır, cümlə bəlaya bərmələ. Qoydun əmanət itrətin, qoymadılar ya Mustafa səndən sonra ezaz ilə tutsunla bir matəm sənə. Hər hürməti bu ümmətə, hər hürməti bu ümmətə etmişdin etdilər əvəz, dəfn olmamış cismin qapın yandırdılar əhli qərəz. Hər zülmü gəlsə xatirə, etdilər o gün əlgərəz. Ta var nəfəs qan ağlar, hər ləhzə bu hərdən sənə. Cor ədudən itrətin olmadı rahat bir zaman. Oldu şəhid oğlun Həsən, zəhri ilə ey şahı cəhən. Tutmaz dilim təqrir edəm, verdi o şəhnə nə olacaq. Evladına nə nov-ı qəm yetdi, yetib o qəm sənə. Səndən sonra bir oğlunu zəhri ilə məsmum etdilər. Ta həşr olunca şiəni məhzunu məğmum etdilər. Amma Hüseyni küfiyan bir nov-ı məzlum etdilər. Vazihdir hali o şəhin, ey seyyid-i əkrəm sənə. Aldılar əldən bir bəbir məcmu-i yar-u yavərin. Etdilər qəltan qanına, nakaməli-yü əkbərin. Günlər önündə qoydular axir yaralı peykərin. Oldu Hüseynin bu qəmi, bir mehnəti əzəm sənə.